sentyabrda Füzuli rayonunun Xocavənd rayonunun ərazisində gedən döyüşlərin iştirakçısıyam. Təxris olmağıma baxmayaraq mən əlilliyi ala bilmirəm. Bir müddət öncə kanalımıza 44 günlük vətən müharibəsi qazisi Elvin Abbasov müraciət etmişdi və bildirmişdi ki, vətən müharibəsi zamanı yaralandığı halda onun əlilliyinin təyin edilmədiyini və imtina gəldiyini bildirmişdi. Artıq bugün Elvin Abbasov kanalımıza xoş xəbərlə geri dönüş edərək əlilliyinin təyin edildiyini, ona ikinci qrup əlillik verildiyini bildirib. Təbii ki, biz də Kanal 13 olaraq bir qazimizin də probleminin həll edildiyini eşitmək bizi çox sevindirdi. Çünki o zaman çəkdiyimiz əziyyətin hədər getmədiyini görürük və bu bizi çox sevindirir. 44 günlük Vətən müharibəsinin qazisi Çavuş Abbasov Elvin Faiq oğlu Şirvan şəhər sakini. Mən bir müddət bundan öncə yay aylarında Kanal 13-ə əlilliyin barədə, əlilliyin verilməməsi barədə müraciət eləmişdim. Və sağ olsun Kanal 13 mənim bu məsələmi araşdırdı və qısa müddətdə mənə ikinci qrup təyin olundu. Qazi statusunu almışam və mən bu münasibətlə Kanal 13-ün rəhbərliyinə, bütün onun heyətlərinə dərin təşəkkürümü bildirirəm. Var olsunlar. Mən buradan Əmək və Əhalinin Sosial Nazirliyinə öz dərin təşəkkürümü bildirirəm. Mənim məsələmi araşdırdı və hal-hazırda mən ikinci qrup 50 olaraq təqaüd alıram və buna görə də hər kəsə təşəkkürümü bildirirəm. Qarabağ Azərbaycandır. Yaşasın Müzəffər Ali Başkomandan. Yaşasın Azərbaycan xalqı. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə də şəfa versin.